Qızıdakı Qaraheybət aviasiya poligonunda baş vermiş helikopter qəzasında şəhid olan 14 hərbiçidən 11-i 2-ci şəhidlər xiyabanında, 3-ü isə doğulduğu bölgədə torpağa tapşırıldı. Şəhid olan 14 hərbiçidən biri də kapitan Xəyyam Əliyevdir. Əslən Əmircandan olan Xəyyam Əliyevin atası Əlixan Əliyev oğlu haqqında danışıb. Xəyyam Əliyevin atası övladının öz gücünə bu zirvəyə gəldiyini deyib. Əlixan Əliyev bildirib ki, oğlu müharibə vaxtı Odalovun içindən sağ qayıtmışdı. Dekabrın 17-sində 31 yaşı tamam olacaqdı balamın. Ailəli idi, 2 yaşında oğlu əmanət qaldı mənə. Xəyyamın özündən kiçik bir qardaşı da var. Keçən il ikisi də cəbhəyə yollanmışdı. Odalovun içindən sağ qayıtdı. Amma dərdli ata deyir ki, Xəyyam ali təhsilini Milli Aviasiya Akademiyasında alıb. Rus və ingilis dillərini bilirdi. Öz gücünə gəlib bu yerlərə çıxmışdı. 1995-ci ildə mən onu Kərbala ziyarətinə aparmışdım. Ziyarətdən qayıtdığımızın bir ili tamam idi ki, qardaşımı itirdim. İndi də 30 yaşında balamı. Xəyyam mənim evimin yox, həyatımın dirəyi idi. Mən onu anasından çox istəyirdim. Qeyri-adi insan idi Xəyyam. Hər səhər 6-da durub işə gedirdi. Qapının səsini eşidirdim. Bugün o işə gedən vaxt yuxudan oyandım. Amma o qapının səsini eşitmədim. Ağladım, ağladım, amma sakitlik tapmadım. Ömrüm boyu tapmayacam da. Xəyyamsız çox çətindir mənə. Əliyev deyir ki, Xəyyamsız necə yaşayacağını bilmir. Onun üçün hər şey etmişdim. Çalışırdım ki, ehtiyacları olmasın. Hər istəklərini yerinə yetirim. Onun üçün toy etmişdim, maşın almışdım. Şükür ki, çətinlikləri olmayıb. Amma bilirsiniz ki, hərbiçiləri xaricə buraxmırlar. Deyirdi ki, hərbi xidməti başa vurub, dünyanı qarış-qarış gəzmək istəyirəm. Bunu çox istəyirdi. Arzusu ürəyində qaldı. Atası deyir ki, həlak olanların bədən üzvləri tamamilə yandığından tanınmaz olub. DNT testi verdik. Amma test verməsəydik də mən balamı bədəninin quruluşundan, dişlərindən tanıdım. Bir ata üçün bunun nə qədər ağrılı bir şey olduğunu deyə bilmərəm, izah edə bilmərəm. Necə yaşayacam Xəyyamsız bilmirəm, amma onun balasını da mən böyütməliyəm. Əliyev şəhidlərin vida mərasimindəki qürurlu çıxışı ilə də yaddaşlarda qaldı. Özü bu çıxışa hazır olmasa da bir təhər güc topladığını bildirib. Mən dünənki çıxışıma hazır deyildim. Məndən xahiş etdilər ki, bir ata kimi sözlərimi deyim. İçimdən gələn nə söz var idisə hamısını dedim. Bəlkə də Xəyyamın igidliyi, ərənliyi idi mənə güc verən. Şəhid atası oğlunun 2-ci şəhidlər xiyabanında dəfn edilməməsi ilə bağlı sualları da aydınlıq gətirib. Bütün yaxınlarımız Əmircanda dəfn olunub. Bizim kökümüz Əmircandandır. Qardaşım, anam Əmircan qəbirstanlığında dəfn olunduğu üçün Xəyyamı da orada dəfn etdik. Çox adam deyir ki, vəzifəli şəxslərin uşaqları getmir müharibəyə. Mən Əmircan qəsəbəsinin icra nümayəndəsiyəm və hər iki oğlum müharibəyə qatılmışdı. Birini də şəhid verdim. Dəfin mərasimində polkovnik biləndə ki, mən Xəyyamın atasıyam. Ağlaya-ağlaya dedi ki, siz onu necə tərbiyəli, mədəni böyütmüşdünüz. Mənimlə cəmi 5-6 dəfə uçuşda olmuşdu. Çox dəqiq idi. Şəhid atası sonda helikopter qəzasının təxribat olması ilə bağlı məsələyə də münasibət bildirib. Təxribat olmasına isə qətiyyən inanmıram. Mümkün deyil. Ola bilər ki, səhlənkarlıq olub, hansısa səhv olub. Amma təxribata inanmıram.